Sabahınız xeyir qardaşlar. Deməli inşallah bu gün hər gedirik Hövsan bağlarına. O gələn görürsüz də Vüsal Xalqoğludur. Gəlir. Xitri-xitri gəlir. Nə var lan? Nə tutacaqsan sən bu yerdə? Deməli qardaşlar, gördünüz Vüsal uşaq artıq maşındadır. Elə suraz atlandı maşına mindi. Ha, bu da Kamal qardaşımızdır. Biz də görsən bilirsən şıx zəifdir. İnşallah gedirik Hövsan bağlarına. Görək nə tutacaq. Vüsal deyir bu günləri 5 kiloluq qəmçidən çıxardacaq. Bu Kamal qardaşımızdır. Sabahınız xeyir olsun. Salam əleyküm, sabahınız xeyir olsun. Sən kimsən qardaş? Bəli, bəli. Kamal Hacıyev. Bizim YouTube'da izleyicimiz nihayet bize koşuldu, geldi bizden balasılıq eləməyə. Ayağını da çekirsən, ama düşmən sən de. Bəli, xeyirli uğurlu olsun. Hı. İnşallah. Nə tez qaçırsan, bir gözdə də, bir yerdə gedək də. Gedək də, mən uca hazır, mən bilmişsəm. Sıxı hazır. Yaxçı, oldu. Uğurlar sənə. Sağ olsun, mənə yox edərdik. İspinlik verəcəksən də, mənə mücətməmişəm. Qurbandır sənə. Üçün verərsən mənə, üçün verərsən, qalanlar da əlavə elə onun üstünə biraz. Götür də mən çubuğu yoxlaq məndə. O nə qədər olur? Baxın. Hə, biraz döyüşü su. Yaxşıdır, bax bu qədər. Hə, döyüşdüyün su. İndi bunu açırıq. Mən açıram. Sən götür, gəl bura. Gəl bura. Külək biraz zabıd olduğuna görə. Hə, gir yavaş yavaş suya. Çox getmə. Biraz getdin, qoy. Qoy, su. Aha, su. Biraz qabağa bax. Get. Su, qoy getsin. Xeyirli olsun, ay Kamal. Gəl indi çubuğu, çubuğu gələ. Apar qoş torpağın üstünə. Leskanı boşalda gedir. Çox belə eləməsi dağılmasın. Su, boşalda get. O küləyə aparacaq onu. Zapıdı gedir onu. Görsün, cəhb gedir. Bırax. Rahat bıraxa gedir. Çubuğun yanına. Daha çox sən lesman boşalmaz. O zaman ayda işimizin. Su, bıraxa gedir. Buradan çıxar, da belə çıxar. Hoppa, su. Get. Öz aparacaq, get. Su, get qoy çubuğu bura. Get qoy yerinə. Qoy bura. Qoy öz aparacaq. Sən qoy bunu bura. Ay, su. Bu leskanı da həmişə, bax bu leskanı. Ha. Bunun içinə yox, çölündən elə. Hoppa, su. O getsin. İndi əlinlə, yavaş-yavaş, bax elə-belə, hələ ki külək zəif olduğuna görə, bax belənin üstünə burax geçsin. Hə, balıqlı olsun inşallah. Evet, sağ ol. Vüsal, necədir vəziyyət? Takırıq ki, qardaş, bax çörəyə heç bir pambıq zat taxmırıq biz. Bax, adi çörəkdir, çörəyin özü. Çörəkdir, belə sıxırıq, belə içinə qalır orda. Bu ayda da sıxırıq, bu ilə içinə qəşəng. Balıqlı olsun. Balıqlı olsun. Aha, Kamalın şarı da gedir yavaş-yavaş. Bala-bala gedir. Belə. Deməli bizim videolarımız kimlərsə cəlb edir ona görsən. Deməli qardaşlar bu Kamaldır, Kamal Hacıyevdir. Deməli adam deyir ki, mən bu günləri balıq tutmasam burdan gedəndə öləmirəm.
Yani ki, biz düşünürdük ki, Kemal gəlib indi deyəcək ki, yoxdur, balıq olsa da olar, olmasa da olar. Kemal deyir, yox, mən balıq çıxartmasa, iddialı adamdır da, indi çıxardar inşallah, daha yaxşı, çıxartmaz. Çıxartmaz da kim çıxartsa ondan alacaq, çıxıb gedəcək. Vüsal tutacaq, hədiyə eləyəcək Kemal. Bəli, niyə eləmək? Vüsal, yəni... İzləyicimizdir. İnşallah ki... Çay. Video baxanlar görəcək. Sen göstermə də videonu. Bəs desən mən bu burnumu çəkdim. Böyle her defa mənim burnumu reklam edir. Zırpı. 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 Bütün ekranı tutur. Axırda tanışasılar yığışasılar. Dizyala gəl pul yığa. Bu Hüsalın burnunu əməliyyat elətdirir. Onda da təzə burnu çəkəcəm də. Yox, istəmirəm. Hadi kaçın fenomen orası elədim. Düzəltdim. Seksual nədir? Bax, işte, tərbiyəsi tərbiyəsi sözlər danışırsan. Ayıb, cəmaatlar baxır bizə, cəmaat baxır. Əhli, əhli. Bax, bəsdir. Mənə bax, Moruskasını nədən eləmişsən? Gəl, gəl, mənə. Çıxır oradan, yavaş-yavaş, bala-bala. İlqar da gəlib bizim yanımıza. Ağabeyiz, ged balığı tut da, nə işin var burada? Ağabeyiz, geçirmə bax. Ağabeyiz, söhbət eləmək də, mənim hər şey elə balıq tutmanlandı bə ya. Əsas ürəkdir. Ürəkdir. Mahir ürəkdir. Hər şey olacaq. Yoldaşlıq, yoldaşlıq elə. Baş həmki qəşəngdir. Ləzzətli gedirsən, iki gün qalırsan orada. Ta. 7 kilo şey karas tutmuşduq. Bir şey var, o... Stolun yoxdur. Yox. Ad günün nə vaxt nə hədiyə eləyərik sənə? Ayda, fikir verir. Böyük oğlan. Böyük oğlan. Neçə yaşın var? 35. Bizlə həm yaşın. Yaşlı da 6-san da, ha? 6-yəm də. Məndən 2 yaş böyükdür. Yaşı maladır. Yoxdur. Nə düşünürsən? Səncə nədir? Çox. Çox həyəcanlıdır Kemal. Bəli, bəli. İlk balıqçılığıdır bizlə. İlk dəfə şar bıraxıb. Mən inşallah dua eləyirəm ki, bir dənə iri balıq düşsün, onu çıxartmağını çəkim. Onu səbirsizliklə gözləyirəm. Yenə sən mən burnumu çəkirsən. Bəsdir də. Deməli, bizdən sağda bu tərəfdə spinning atanlar var. Biz şar bıraxmışıq. Başı belə də o. Bir dən spinning yanında deyən şəkli bilək. Ya, burada hamısı bizim təkərlərdir. Yeni texnologiyamızdır. Ha, belə. İlqar o tərəfdədir. Ondan bu tərəfə İsrail, İsraildən də bu tərəfə. Bizim köhnə qvardiya və biz burada dayanmışıq. Belə. Kemal, çox yaxına gedmirsən, elə bil spinningə. Az qamşı əlində daş. Hürçür, balıq hürçür ged var. Hala, klokdi. Kemal, iş səndirmə. Ay, qaş. İsrail, dur, düşdü İsrail, dur, tez ol. Dur ayağa da, cəmat balıq tutur sən, yatırsan ha. İşlər bir üzə ver. Nə iş bəsəsirmişsən? O salafandır deyərəm də. Göz qaytarma, bəs deyil.
Deməli, mən Kamala demişdim ki, yemək gətirməsin. Kamal da yığıb yemək gətirib, bax. Pomidor, xiyar, biber doğranmış halda hazır. Bir də peynir. Peynir haram peyniridir? Çanaq peyniridir. Yəni, hansı ölkəndir? Rusiya, Amerika. Bizimki, o yeridir. Hə. Vüsal da oradan deyinir ki, nöşün sən o peynirdən yiyirsən. Bir dadına baxarlar, bir görərlər, bu xiyar, pomidor, yəni ləzzəti nədir? Yəni, Elçin Əfəndi də oradan yazır, imkan vermir. Vüsal da gətirib nəsə, gözləyirəm, gətsin, qoysun ortalığa, bir görərlər yiyir. Allah qoydur, sən gözləyir. Vüsal, nə bilim, şar bıraxır səhərdən, amma mən düşünürəm ki, bu gün Vüsal ancaq klyonka dənləyəcək şey, dənizdə. Klyonkaları yığıb gətirəcək ancaq. Heç nə, bab eləncənə. Nuş olsun, qardaşlar. Deməli, qardaşlar, Şamalın spinninginə 4 m 20 s-lıq spinninginə Şamalın. Düşüb balıq, 2 nəfərə, ovşum, yığırlar. 600 metrli eskanı yığırlar. Yığıb gətirib çıxardan millər. Hə, ötür görək daha. Ötür görək, yoruldun sən, ötür Kamala. Gəl, yiyib özün Kamal. Gəl, gəl, gəl. Yoruldu şey. Dəvə, tüzrə, diyamma, diyamma, diyamma. Dəvə, diyamdırma, yiyib, yiyib. Ola, ola. Ola. Ola, ola, budur. Ola. Dəvə, dəvə, yiyib, yiyib, yiyib. Getdi, yoxdur, yiyib. Göy! O səndir, ostara şey, göy. Yo, onda elə dört. Ya. Yəni, çətindir? Ha. Necədir? Alacaqsan o respinlikdən. Yığır, deyamma, deyamma, yığır. Deyamma, tez ol. Balıq yığmasan deyə. Hə. Hə, canavar. Hə. Ha, burdadır, yaxındadır. Yaxındadır, yaxındadır. Davay, davay. O iz bizə yığ. Şey olmadı. Yığ, yığ, dartma, elə yapma, yığ, yığ. Yığ, yığ, tez elə. Yıx, dayanma, neynirsə, elə dayanma. Kamal Hacıyev qan edir, bəli. Hövsan bağları, padonla. Yıx, yıx, dayanma, dayanma, dayanırsə. Oyca buyca elə, əlünə leskanı. Yox, leskanı barmağında. Dava, yıx, yıx, leskanı oyca buyca. Su buradadır, deyib, deyib, buradadır. Deyib, gedir o tərəf. Çulo var, çulo var, çulo var. Əşə, yıx, yıx. Yıx, get dala, get dala özün, get dala, get dala. Şi dələ, qəşək duplu! Əri! Əşə! Ora bax, ora bax, ora bax! Dalı gəlsin! Dalı gəlsin! Səhəl eskov gətirib də! Yox! Dəqiq! İki qarış yığılmışdı. Vurur da, dartır aparır. Çubuğun balacadır deyə rahat çıxıla bilmir. Ay gözəl, ay gözəl. Baxım ona, baxım ona, baxım, baxım da. Da baxım ona. Aşağı sal, aşağı sal, aşağı sal. Vüsal neçə illin balıqçısı, tutduğu balığa baxın. Ay olsun sənə Vüsal. Özü də Vüsal, burnuna bax, sənin burnuna oxşuyur, ay 100%.
Qardaşlar, deməli saat 13-nin 3-ə qalıb. Biz zaqar eləyirik. Çalışırız zaqar eləyirik. Deməli Kamal qardaş 2 dənəsi duplet çıxartdı. Gördüyünüz kimi videoda da var. Vüsalara işinə tutmuyor. Mən ümumiyyətlə işinə tutmuram. Yəni spinning atmamışam. Bu tərəfdə İlqar bir dənə, 2 dənə, bir dənə tutub, sırayı tutub 2 dənə. Biraz külək zəifdir, amma ki balıq ara sıra işləyirəm, uzaqdadır balıq. Haradasa 350-400 metrədə işləyir. Kanala abunə olmağı, paylaşmağı, bəyənməyi unutmayın. Rəylər bölümündə də fikirlərinizi bildirməyin. Balıqçılığı bitirdik. Vüsalla Kamal yığırlar maşına beşləri. Kamal qardaşımız boyunları qan elədi. Kamal. Ana qardaşımızın. Balıqçılıqdan sonra. Sayəsində. Tılıb əldə elədim. Hamıya tövsiyə eləm inşallah. Kamal, bab günləri gəldin qardaş. Pardonlara. Maşallah duplet kirəm, kütüm çıxartdın. Necə, nə istər keçirtdin? Çox gözəl isə, ilk dəfədir ki, o böyük balıqda mən tuturam. Yəni, hamı yox, böyük barabandan tövsiyə edirəm ki, ana qardaşa, Vüsal qardaşa müraciət eləsin ki, yəni, başqa cür baha başı gəlir, o daha münasibdir. Həm də daha keyfiyyətlidir, uzun ömürlüdür. Çətindir o balıq, yəni o barabandan burada ümumiyyətlə istifadə edir. Xeyr. Çətindir. O qədər çətindir. Zövq aldın, əsas. Bəli. Sırat edin, hər şeydə biraz çətinliyindir, necə? Yəni ki, uzun məsafədir, onu çəkmək dərtdədir, könlü balıq sən özünü suya verər. Hər canavı. Xeyirli olsun. İlk əvvəldə mən deyim ki, Kamal qardaş biraz ruhdan düşdü, dedi ki, yox, bir balıq olmayacaq, filan, təsinə pis oldu. Biz dedik ki, səbirli ol, hər şey yaxşı olacaq, əsas istirahətdir, filan. Bir onda gördük ki, bunun Kamal qardaşın məlisdaracılığı düşdü aşağı. Və çıxardanda duplet gəldi. Xeyirli uğurlu olsun, balıqçılığı inşallah davamı olsun. Siz də bizim kanalımıza abunə olun. Biz də öz komandamızı daha da böyüdək, genişləndirək. Kiminsə nəsə sualı yaransa, kim hansısa sual maraqlansa, bizim YouTube kanalımızda şərh bölməsində yaza bilər. Sağ olun, var olun, hələlik görüşəyiniz. Sağ olun, qardaşlar. Hələlik inşallah növbəti görüşlərdə görüşələyik.